farzəsi tariximizə şanlı qələbə günü kimi daxil oldu. İndi isə Azərbaycan Respublikası. Noyabrda bu 30 illik həsrətə son qoyuldu. Tarixi əbədi yazacaq böyük bəyrəmdi Rus müştəhiyyə yad edilir. 1337-ci sinir şahitlərin infasında zəfər naməsini işləyir. İrəli oğullar vətən eşqinə, zəfərlər səsləyir, səsləyir yenə. İrəli idiklər vətən eşqinə, zəfərlər səsləyir, səsləyir yenə. Qalamaq, kür yandı çırağımız, alındı. Thank you.